Salam əmimə Tomas əçlar. Eferdə TV xəbər studiyada Aydin Smaylovdur. Əvvəlcə anonslara nəzər salaq. Kəlbəcərdə yeni hərbi obyektlər istifadəyə verildi. Türkiyə Ermənistanla danışıqların üçüncü ölkələrdə aparılmasına ehtiyac görmür. Rusiya və Ukrayna prezidentlərinin görüşünü təmin etməyə çalışırıq. Türkiyə prezidenti Rəcəp Tayip Ərdoğan Moldovada qaz böhranı. Prezident xalqı qənayət etməyə çağırdı. Səudiyyə Ərəbistanında pandemiya barədə səhv məlumat yayan şəxslər 260 min dollardan çox cərimə olunacaqlar. İndi isə daha ətraflı Prezident Silahlı Qüvələrin Ali Başkomandanı İlham Əliyevin göstərişinə əsasən, işğaldan azad edilən ərazilərdə xidmət edən hərbi qulluqçuların döyüş hazırlığının yüksəldilməsi və sosial məişət şəraitinin yaxşılaşdırılması istiqamətində görülən işlər davam edir. Müdafiə Nazirinin müavini, Maddi-texniki təminat Baş İdarəsinin rəisi general-leytenant Nizam Osmanov Kəlbəcər rayonunda yeni istifadəyə verilən modul tipli infrastrukturla tanış olub. Bildirilib ki, hərbi qulluqçuların bütün zəruri ehtiyaclarını təmin etmək məqsədi ilə yataqxana, yeməkxana Ərzaq anbarı, silah otağı, hamam, sanitar qovşağı mövcuddur. Ərazinin fasiləsiz elektrik enerjisi ilə təmin olunması məqsədi ilə generatorlar quraşdırılıb. General leytnant Nizam Osmanov dövlət sərhədində sərt iqlim şəraitində döyüş növbətçiliyi aparan şəxsi heyətin maddi-texniki təminatı ilə də maraqlanır. Erməni millətçiləri tərəfindən Azərbaycan xalqının mənəviyatına, milli qüruruna və mənliyininə yönəlmiş böhtanlar Azərbaycanlara qarşı siyasi və hərbi təcavüz üçün ideoloji zəmin yaratmışdır. Ermənlərin Sovet rejiminin imkanlarından istifadə edərək həyata keçirdikləri anti-Azərbaycan təbliğatı 1980-ci illərin sonlarında daha da güclənir. 1988-1989-cu illərdə Azərbaycanların tarixi etnik torpaqlarından, indiki Ermənistandan növbəti deportasiyası baş verir nəticədə 200 minlərdən çox azərbaycanlı qaçqın düşür. Yaşanan dəhşətləri, məruz qaldıqları psixoloji terroru deportasiyondan ailənin dilindən eşidəcəksiniz. Təbii ki, gedəndə otobusta həkim şərbəndərlə qarşılaşırdıq və demək olar ki, hər dəfədə onlarla bizim aramızda bu məsələlər yaranırdı. O məsələnin də səbəbi türk olmağımız idi. Yəni onlar bizə Azərbaycan deyil, türk deyirdilər. Bəli, məqsəd Ermənistanı Azərbaycanlılardan təmizləmək idi. Ermənistanı Türklərdən təmizləməli. Ermənistan yalnız Ermənlər üçündür kimi şüarlarla Ermənistanın Azərbaycanlılar yaşayan kəndlərinin əhalisini sıxışdırmağa başlamışdılar. Müsahibim də bu tarixi fəcəlin şahidlərindən olub. Bir vaxtar doğma torpağında fermer kimi çalışıb. Ermənlərin təzyiqi ilə Qərbi Azərbaycandakı evlərini qoyub çıxmağa məcbur olduğu üçün Bakıda yaşayır. İşini isə Gəranboyda davam etdirir. Üzü Qazaqə tərəf çalbəstəndən yolda maşını qabağını kəsmişdilər. Beşlərini geri göndərmişdilər. Səbətəkin bir pansiyonatı vardı oraçı. Siz bunu burada qazanmısınız. Bu sizin malınız deyil. Bu burada qalbaldı. Əlindən almışdılar. Belə dəhtə nə apardıqlar hamsını. Və iki uşağı özünüsə böyük diametrli torbaya turb salıb, o üzdü, bu üzdü, varit elib dağdan baş aşağı buraxmışdılar hayat yoldaşı Səadət xanım da bu vəhşiliklərin şahidi olub. Biz Azərbaycanca danışırdıq orada. Onlara çox xoş gəlmirdi. Ola bilərdilər ki, biz Azərbaycanlıyı tamamilə başqa pismir, çox pis. Mən bilmirəm hansı sözlərlə ifadə edim ki, mən ordakı yerlə göy qədər olan ıı, münasibəti gördüm ki, burada onda mən başa düşdüm ki, onlar bizim torpağımızdadılar. Onlar bizim çörəyimizi yeyirlər. Ona görə də onlarda o yaltaqlıq, onların xüsusiyyəti budur. Beləcə Qərbi Azərbaycanda Azərbaycanlı işçilər iş yerlərinə, uşaqları isə məktəbə buraxılmır, dükan bazarda Azərbaycanlılara ərzaq satılmır, onların həyat şəraiti dözülməz vəziyyətə gətirilir. Bu mənəvi psixoloji terror idi. Amma Qərbi Azərbaycanda yaşayan Azərbaycanlılar həm tez-tez fiziki terrorla da üz-üzə qalır. Nəticədə Nəbiyevlər ailəsi kimi bütün Azərbaycanlı ailələr Ermənistanı tərk etməli olur yollarda divana məruz qalaraq, əmlaklara qarais edilərək, qətllə yetirilərək. Elmir Əsəfəddin qızı Tahirə Tahiyev və Ramin Mehdi İtva xəbər. Türkiyə Ermənistanla danışıqların üçüncü ölkələrdə aparılmasına ehtiyac görmür. Bu barədə ölkənin Xarici İşlər Nazirliyindəki mənbə məlumat verir. Türkiyə və Ermənistan arasında danışıqların növbəti mərhələsinin tarixini hər iki tərəfdən xüsusi nümayəndələr müəyyənləşdirəcək. Xarici İşlər Nazirliyindəki mənbənin məlumatına əsasən Ankara danışıqların Türkiyə və Ermənistanda baş tutmasını istəyir. Cenevrə görüşü bir qədər də yüksək səviyyəyə keçir. Söhbət Rusiya və Amerika Birləşmiş Ştatları arasında bu yaxınlarda baş tutan xarici işlər nazirləri müavinləri səviyyəsində olan müzakirələrdən gedir. Bu gün isə hər iki ölkənin baş diplomatları Avropanın qərbində hazırkı münasibətlərinə bir daha nəzər salacaq. Qərb Rusiya münasibətlərində gərginliyin pikəddə olduğu bir vaxtda bu gün Rusiyanın xarici işlər naziri ilə Birləşmiş Ştatların dövlət katibi Cenevrədə bir araya gələcək artıq hər iki diplomat görüşün keçirildiyi şəhərdədir. Sergey Lavrov və Antony Blinkenin görüşü üçün hər şey hazırdı. Rusiya xarici işlər nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarovanın bununla bağlı paylaşdığı fotoda masanın yasemin və orkideya ilə bəzədildiyi görünür. Protokol dilində bunlar sevgi rəmzi hesab olunsa da, bilin ki, Cenevrəyə yola düşməsinə əvvəl görüşlə bağlı bunlar deyib. Ukrayna böhranı dərhal həllini tapacaq bir məsələ deyil. Problemi Cenevrədə həll edəyəcəyimizi gözləmirəm. Ancaq bir-birimizə qarşılıqlı fikirlərimizi çatdıra bilərik. Türkiye Prezidenti Recep Tayyip Erdoğan ise Rusya ve Ukrayna prezidentlerinin görüşünü temin etmeye çalıştıklarını bildirip, hem fevralın evvelinde Ukrayna'ya seferi bari denme verip. Temennimiz o ki bir an önce Sayın Putin Putin'le Zelenski'yi bir araya getirebilmek ve yüz yüze bir görüşme yapmalarını temin etmek. Bunun için gerek Sayın Putin'in Türkiye ziyareti, gerekse benim Ukrayna ziyaretim. Bunları çok önemsiyoruz. Bölgede istiyoruz ki barış egemen olsun. Bu arada Rusya'dan Belarus'a iki divizya S-400 hava hücumundan müdafiye zenit raket kompleksi gönderilip. Ria Novus'ta haber verir ki bu barada Rusya'nın müdafiye nazirliği məlumat yayıp. Birleşmiş Ştatlar ise Baltik ülkelerine Amerika istehsalı olan silahların Ukrayna'ya desteği məqsədilə gönderilmesine icaz verib. Afqanistanda hakimiyyətə gələn Taliban hərəkəti 95 min nəfərdən ibarət təhlükəsizlik qüvvəsinin yaradılmasını başa çatdırır. Bu barədə Talibanın daxili işlər naziri Sirajuddin Haqqani məlumat yayıb. Haqqani əlavə edib ki, Taliban gənc afqanların dünya görüşünü yenidən formalaşdırmaqla həm təhlükəsizlik səhisinə, həm də ideoloji cəhətdən işit tərəfindən gözlənilən təxribatlara hazır olmağa çalışır. Moldova prezidenti Maia Sandu ölkə əhalisini böhran zamanı enerjinin səmərəli istifadədən səmərəli istifadə etməyə çağırır. Fevralın 1-dən qaz tarifinin 30% artacağı gözlənilir. Qeyd edək ki, yanvarda qazın alış qiyməti 1000 kubmetr üçün 450 dollardan 646 dollara yüksəldiyinə görə Moldova qaz şirkəti Gazproma növbəti ödənişləri etməkdə çətinlik çəkib. Xatırladaq ki, ötən gün Moldova parlamenti qaz böhranına görə 60 gün müddətinə fövqəladə vəziyyət elan edib. Səudiyyə Ərəbistanında koronavirus pandemiyası ilə bağlı yalan məlumatlar yayan şəxslər 260 min dollardan çox cərimə və 5 ilə qədər həbslə cəzalandırıla bilər. Bu barədə Daxili İşlər Nazirliyi bildirib. Belə ki, sosial şəbəkələrdə yalan məlumatlar yayan, koronavirusla mübarizə üçün müvafiq tədbirlərin pozulmasına çağırış edən, əhali arasında təşviş yaradan şəxslər məsuliyyətə cəlb olunacaq. Daxili İşlər Nazirliyinin məlumatında o da qeyd olunub ki, pozuntu təkrar törədildikdə çəkilən cəza 2 qat artacaq. Azərbaycan neftinin qiyməti bahalaşmaqda davam edir. Azerlight markalı neftin bir barelinin qiyməti 0.4 dollar artaraq 92 dollar 89 sent olub. Qeyd edək ki, Azərbaycan neftinin bir bareli sonuncu dəfə 2014-cü il oktyobrunun 9-unda 92 dollardan baza satılıb. Xatırladaq ki, Azərbaycan neftinin bu il ərzində maksimum qiyməti ötən gün 92 dollar 49 sent qeydə alınmışdı. Son günlərdə Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunları 22 kq-dan artıq narkotik vasitənin və 1050 ədəd psixotrop maddənin qaçaqmalçılıq yolu ilə Azərbaycana gətirilməsinin qarşısını alıb. Yanvarın 6-sında Cəbrayıl rayonunun Kərxulu kəndinin yaxınlığında yerləşən sərhədcəstavasının xidməti sayəsində sərhədi pozan 2 İran vətəndaşı saxlanılıb. Onlardan ümumi çəkisi 10 kq 767 qram narkotik vasitə və 500 ədəd Metadon 40 psixotrop həb aşkar olunaraq götürülüb. Yanvarın 9-unda isə Lənkəran sərhəd dəstəsinin xidməti ərazisində iki naməlum şəxsin İran tərəfindən Astara çayının sahilinə yaxınlaşaraq bir ədəd bağlamanı Azərbaycan istiqamətində ataraq uzaqlaşmaları müşahidə olunub. Həmin bağlamanın içərisində 1 kq 590 qram narkotik vasitə aşkar olunaraq götürülüb. Yanvarın 17-sində isə Horadiz sərhəd dəstəsinin xidməti ərazisində özünü şübhəli aparan bir nəfər ərazidən bağlama götürərək uzaqlaş mağ istiyərkən saxlanılıb. Onun Kürdəmir rayon sakini 32 yaşlı Cəfərov Azər Mübariz oğlu olması müəyyənləşdirilib. Həmin şəxsdən 10 kq 139 qram narkotik vasitə və 590 ədəd Metodon 40 psixotrop həb aşkar olunaraq götürülüb. Xatırlayırsınızsa, Şamaxının 2-ci Çaylı kəndində baxımsız vəziyyətdə yaşayan 5 az yaşlı uşağın məişət zorakılığı ilə üzləşdiyi müəyyən edilərək həssas əhali qruplarına aid olan şəxslər üçün sığınacaq və sosial reabilitasiya müəssisəsinə yerləşdirilmişdi. Sosial Xidmətlər Agentliyindən verilən məlumata görə, məişət zorakılığından zərər çəkmiş şəxslərin sosial reabilitasiyası şöbəsinə yerləşdirilən az yaşlılara sosial işçi, psixoloq, sosial pedaqoq və Digər mütəxəssislər xidmət göstərirlər. Prosesin davamında uşaqların reabilitasiyasının nəticəsinə uyğun onların rifahı üçün tədbirlər görüləcək. Əsən gün Ağsu İsmayılı eləcə də Şamaxıya yağan güclü qarın yaratdığı fəsaddlar artıq aradan qaldırılır. Bəs Şamaxı Ağsu dolaylarında nəqliyyatın hərəkətində vəziyyət necədir? İndi son məlumatları almaq üçün əməkdaşımız Rəşad Rəşidova bağlanırıq. Salam Rəşad, buyurun eşidirik sizi. Salam Aydan, sizləri və bütün tamaşaçılarımızı İqtisadi televiziya canlı efir vasitəsilə salamlayırıq. Az öncədə də sizin qeyd etdiyiniz kimi ötən gün səhər saatlarında Şamaxı, Ağsu, İsmayilı rayonlarına yağmağa başlayan güclü qar səbəbindən bir sıra fəsaddlar ortaya çıxmışdı. Həm Moğanlı İsmayilli yolunda, eləcə də Bakı-Şamaxı-Yevlə Ağdənəbil yolunun Ağsu dolaylarında avtomobillər yolda qalmışdı və bəzi yol qəzaları baş vermişdi. Artıq axşam saatlarından bölgədə qarın yağmasının, qar yağması dayanmışdı və buna baxmayaraq gecə saatlarında havanın şaqal olması nəticəsində yolların buz bağlanması ilə nəticələnmişdi. Bu da bu gün səhər saatlarında yenidən sürücülər üçün bəzi çətinliklər yaratmışdı. Həm Muğanlı İsmayilli yolu, həm Ağsu dolayılarında sürücülər yolda qalmışdı. Düzdür, ötən gün qədər olmasa da bir qədər çətinlik yaranıb. Xoşbəxtlikdən hər hansısa bir qəza baş vermədi. Kadrlarda göründüyü kimi artıq bölgədə günəşli hava müşahidə olunur. Həm havanın günəşli olması eyni zamanda yol dərəsində əməkdaşlarının ərazidə xidmət apar nəticəsində artıq demək olar ki yol açıq vəziyyətdədir və sürücülər hər kəsi istiqamətə rahat hərəkət edə bilirlər amma axşam saatlarında yol kənarında olan qar qatının əriyərək yola çıxması və gecə saatlarında havaların yenidən şaxtal olması nəzərə alsaq sürücülərin axşam saatlarında bu yollardan istifadə etməməsi məsləhət görülür. Aydın bizdən bu qədər söz sizdə. Təşəkkür edirəm Rəşad. Və sonda Birləşmiş Ştatlarda dünyada ilk dəfə həkimlər insana donuzun 2 böyrəyini köçürülüblər. Bu barədə American Journal of Transplantation jurnalı yazıb. Məlumata görə böyrəklər komaya düşən 57 yaşlı kişi pasiyentə köçürülüb. Sözü gedən şəxs komada olduğundan alimlər əməliyyatı həyata keçirmək üçün xəstənin qohumlarından icazə almalı olub. Xatırladaq ki, Amerika Birləşmiş Ştatlarında insana donuz orqanlarının köçürülməsi əməliyyatlarının sayı artır. Belə ki, bu il yanvar ayının əvvəlində Amerika Birləşmiş Ştatlarında insana geni dəyişdirilmiş ünüz ürəyi köçürülüb. İTV xəbərdən bu saata bu qədər efirimizi isə İTV idmanla Ennur Əliyev davam etdirəcək. Ennur salam. Hər vaxtınız xeyir olsun Aydan. Buyurun, sıra sizdə. Təşəkkürlər.